Banklara əmanət qoymaq və banklardan kredit götürməyin hökmü nədir? Müsəlman ölkələrində banklara əmanət qoyub faiz almaq haramdır. Əmanət qoymağın eybi yoxdur, amma faiz almaq haramdır. İndi bəzən həqiqətən mənim məqsədim faiz almaq deyil Sadəcə olaraq istəyirəm, həqiqətən istəyirəm ki, əmanət qoyum. Bunun eybi yoxdur. Əmanət qoyuram, onlar da bir şey verir. Mən heç bir şərtlə etmirəm. Bunun eybi yoxdur. Yəni baxın, həqiqətən bu gün Azərbaycanda mənim təsəvvür edincə pulum var, banka qoymaq istəyirəm, bir yerdə bunu saxlamaq istəyirəm. Evdə əmniyyət yoxdur. Bunu qoyuram banka, bank da sonunda üzərinə bir şey çəkir. Bunun eybi yoxdur. Amma həqiqətən bu məqsədlə aparım qoyuramsa ki, oradan mən pul qazanım və bu şərtə razıyam, bu halda bunun işqalı var və İşqalı var deyəndə hətta haramdır. Bankdan kredit götürmək də həmçinin. Bankdan kredit çünki şərtlədir, şərtlə kredit, faizlə kredit haramdır, icazəli deyil. Amma qeyri-müsliman ölkələrində banka edə bilərik biz depozit qoyaq, yenə yəni əmanət qoyaq, pul götürək, işqalı yoxdur, yəni faiz götürək onlardan işqalı yoxdur, amma kredit götürüb onlara pul verə bilmərik.